Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Kəlbəcər şəhərinin layihəsi artıq hazırdır. Bir az milli azı istinadən xəbər verir ki, Kəlbəcərin bərpa və quruculuq bütün infrastruktur layihələrin icrasından sonraki görüntüsü yayılıb. Burada ekokənd, turistik bölgə, yaşayış kompleksləri, seyrangah teras kompleksi, şəhər mərkəzində inzibati binaların tikintisi ilə yanaşı 1000 nəfərlik tam orta məktəbin 350 nəfərlik kollecin inşası nəzərdə tutulur. İlkin mərhələdə 200 ailənin köçürülməsi planlaşdırılır.